Ağa məscidi, Azərbaycanın tarix və memarlıq incisi. Gövhər Ağa məscidi Azərbaycanın mədəni və dini irsində mühüm yer tutan abidələrdən biridir. Bu məscid Qarabağın incisi sayılan Şuşa şəhərində yerləşir. Məscid öz adını onu tikdirən xeyriyyəçi qadın Gövhər Ağa xanımdan almışdı. 19-cu əsrdə inşa edilən bu məscid həm tarixi baxımdan, həm də memarlıq xüsusiyyətlərinə görə diqqətə layiqdir. Gövhər Ağa məscidi 2 minarəli klassik şərq üslubunda tikilmişdi. Məscidin inşasında əsasən yerli daş materiallardan istifadə olunmuş, daxili və xarici memarlıq dizaynında isə Qarabağa xas naxış və ornamentlərə yer verilmişdir. Sovet dövründə bir çox dini abidələr kimi Gövhər Ağa məscidi də müxtəlif məqsədlərlə istifadə olunmuş və dini fəaliyyətinə qadağa qoyulmuşdu. Zamanla baxımsızlıq səbəbilə məscid müəyyən dərəcədə zərər görmüşdü. Lakin 2020-ci ildə Şuşanın azad olunması ilə bu tarixi məkan yenidən diqqət mərkəzinə düşdü. Gövhər Ağa məscidi Şuşanın keçmişi və bugünü arasında körpü rolunu oynayır. O, xalqımızın dini, mədəni kimliyinin təcəssümü olaraq gələcək nəsillərə ötürüləcək qiymətli bir irsdir. Gövhər Ağa məscidi bugün Azərbaycanın təkcə memarlıq əsəri deyil, həm də milli qürur mənbəyidir. Onun minarələrində ucalan azan səsi Şuşanın ruhunu bir daha dirçəldir.